Bəli, Gəncə sakininin başına gələnlər həqiqətən də insanın qanını dondurur. Bir də o ailənin yaxınlarının, əzizlərinin halını təsəvvür edin. Doğrudan da dəhşətdir. Bu barədə birazdan ətraflı danışacağıq. Hələlik isə digər xəbərlərlə davam edirik. Vətən müharibəsi iştirakçıları diqqət və qayğı ilə əhatə olunublar. Onların istənilən müraciətlərinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi dərhal reaksiya verir, həssaslıq göstərir. Və bunu özləri də etiraf edirlər. Amma bəzən mənasız və məzmun sus etirazlarla da rastlaşırıq. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında baş verənlər buna daha bir sübutdur. İkinci Qarabağ müharibəsində Azərbaycan hərb tarixini yeniləyən oğulların şücayəti, hünəri, məharəti dillərə dastandı. Bir ömürlük minnət borcu olduğumuz bu vətən oğulları təkcə bizləri ilin əsrin milləti etmədilər. Həm də məğlub xalq ləkəsini üzərimizdən sildilər. Onların bu xidməti, vətən yolunda göstərdikləri fədakarlıqlarsa unudulmur. Dövlət və xalq tərəfindən yüksək qiymətləndirilir. Onlara qayğı günbəgün artırılır. Bu kateqoriyadan olan vətəndaşlarımıza sosial paketlər təqdim olunur. Onların rifah halının yaxşılaşdırılması istiqamətində önəmli addımlar atılır. Həmin hərbiçilərdən artıq 3000-ə yaxın şəxsə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillik və sosial ödənişlər təyin edilib. Dövlət qanunla müəyyən edilmiş bütün sosial istiqamətdə olan diqqət növləri ilə təmin edir və bayramlarda müəyyən yardımların olunmasıdır, müəyyən tədbirlərin təşkil olunmasıdır və s. Yəni, xüsusi bir diqqətin şahidi ola bilirik. Belə hərbiçilərimizin sayı isə kifayət qədər çoxdur. Onların fiziki sağlamlığından asılı olaraq əlillik təyinatları dəqiqləşdirilib, güzəşlər tətbiq edilib. Buna baxmayaraq, bugün bir neçə qazi, ümumi olaraq 15 nəfər onlara və yoldaşlarına əlillik təyin edilməsi tələbi ilə nazirlik qarşısına gəlib və etiraz aksiyası keçirməyə başlayıblar. Görüntülərdən də aydın olur ki, nazirlik əməkdaşları onları dinləyir, müraciətlərinin araşdırılaraq cavablandırılacağını bildirir. Amma onlar sakitləşmir, qəbul şöbəsinin pəncərəsini sındırır, dövlət əmlakına ziyan vururlar. Bir məqam da var ki, o da baş verən insidentdə aydınlıq gətirməsini vacib edir. Belə ki, onların içində elələri var ki, nəinki əlillik təyinatları olur, həm də prezidentin aylıq təqaidini belə alırlar. İkinci dərəcəli əlilliyə görə 6600 manat sığorta ödənişi də edilib. Bu kimi faktların olması isə ortaya bəzi gerçəyi çıxarır. Demək, kimsə və yaxud da kimlərsə bilərəkdən qaziləri ətrafına toplayaraq, qazi adından istifadə etməklə müxtəlif hökumət qurumlarına qarşı qanunazidd tələblər edir. Az qala reketçilik meyilləri yaradırlar ki, bu isə təkcə təəssüf deyil, həm də bəzi suallar doğurur. Hansı ki, cavablarını hüquq mühafizə orqanları tapa bilərlər. Space